Mən bu məsələyə iki istiqamətdən yanaşardım. Yəni, şagirdin orta məktəbi bitirərkən oxuyub yazmağı bacarmayan şagird məsələsinə iki istiqamətdən yanaşardım. Birinci istiqamət. Şagird 11-ci sinifi bitirib, amma özünü qiymətləndirə bilmir. Qiymətləndirə bilmir ki, o ali məktəbə qəbul ola bilməz. Bu, geri zəkalıqdır. Geri zəkalıq hər yerdə var, bütün ölkələrdə var. Düzdür. Məsələnin ikinci tərəfinə gələndə geri zəkalı şagird necə olur ki, 11-ci sinifi bitirir? Bu çox maraqlı sualdır, fundamental sualdır, metodoloji sualdır və bu sual üzərində düşünməyə ehtiyac var. Bilirsiniz, şərq təhsil tarixində diqqət eləyəndə şərq təfəkkürlərinin hamısı müəllim haqqında danışarkən hamısı bir mənalı şəkildə deyir ki, müəllim obyektiv olmalıdır. Bugünkü tədqiqatlarda da müəllimin obyektivliyi haqqında fikirlər bir mənalı səslənir. Amma müəllim obyektiv deyil. Biz hələ bu günə qədər obyektivliyin meyarını tapmamışıq. Müəllim sinifdə şagirdi qiymətləndirir. Heç nəyi bacarmayan şagirdə və idraki qabiliyyətlərə yüksək olan şagirdə eyni qiymət verir. Bunu nə adlandırmaq olar? Mən düşünürəm ki, bu müəllimin faciəsidir. Sırf müəllimin faciəsidir. Təhsil sisteminin yox. Müəllimin faciəsidir. Bəzi ekspertlər bunu təhsilin faciəsi kimi qiymətləndirir. Onda mən həmin adamlara sual verərdim. Bəs necə olur ki, orta məktəbi bitirib, dünyanın qabacıl ali məktəblərində yüksək qiymətlərlə oxuyan şagirdlər var? Bu da məktəbin xidmətidir. Yəni, biz bu günləri məktəbin uğurları ilə uğursuzluqlarını bir-birinə qatışdırsaq, onda biz də obyektivliyi itirmiş olarıq. Məktəb... Biz uğurları müəyyən eləyə bilmirik. Çünki geniş açılmış gözlərlə baxanda biz görürük ki, uğursuzluğun arxasında dediyiniz müəllim faktoru, məktəb faktoru dayanır. Amma uğurun arxasında valideynin öz büdcəsi hesabına ayırdığı fərdi kurslar dayanır, repetitor dərsləri dayanır. O zaman biz necə ədalətli ola bilirik? Biz də görək, obyektiv qiymətləndirə bilmirik o zaman. Yox, məsələyə belə yanaşmayaq. Məktəbin xidmətini azaltmağa mən düşünürəm ki, lüzum yoxdur. Məktəbin xidməti böyükdür. Bu günlər məktəb şagirdlərdə yaradıcı keyfiyyətləri inkişaf elətdirir. Dövlət imtahan mərkəzi testlə imtahan götürür. Məktəb test imtahanına uşaqları hazırlamır. Şagirdləri testdə repetitorlar hazırlayır, siz dediyiniz məsələ. Ali məktəbi, orta məktəbin üç vəzifəsi var. Birinci vəzifə insanı həyata hazırlamaqdır. Fikir verin, 44 günlük müharibədə möhtərəm prezidentimiz İlham Əliyevin, ali başkomandamız İlham Əliyevin rəhbərliyi ilə gənclər necə mübarizə apardılar vətən uğrunda? Bu məktəbin uğuru deyildimi? Məktəbin böyük uğuru idi bu. Bu, böyük uğur idi. Məktəb həyata hazırlamışdı. Məktəb insanları sosiallaşdıra bilmişdi. Məktəb vətənə məhəbbət hissi yaratmışdı. İnsanlar öz canlarından keçə bilirdilər vətən uğrunda. Bu, böyük uğurdu. İki, məktəbin ikinci vəzifəsi peşəyə hazırlıqdır. Üçüncü vəzifə ali məktəbə hazırlıqdır. Bizim məktəbdə iki vəzifə yüksək səviyyədə həyata keçirilir. Peşəyə hazırlıqda və eləcə də həyata hazırlıq. Amma ali məktəbə hazırlıq bu günlər bizim məktəblərdə əsasən repetitorlar tərəfindən həyata keçirilir. Niyə belədir ki? Amma bu demək deyil ki, şagirdlər biliyi təkcə repetitorlar vasitəsilə əldə edirlər. Şagirdlər biliyi məktəbdə əldə ediblər. Repetitor onları yalnız test imtahanına hazırlamaq, formal cəhətdən hazırlayır. O sualları testin xüsusiyyətinə uyğunlaşdırılmış formada şagirdlərə təlqin edir. Hər halda zərurət yaranır. Necə? Hər halda repetitora zərurət yaranır. İndiki ali təhsil, bakalavr təhsili, orta təhsilin növbəti pilləsidirsə, o zaman niyə orta məktəb birbaşa universitetə hazırlıq eləməsin ki? Dünyanın bütün ölkələrində repetitor fəaliyyəti var. Sadəcə olaraq faizi nöqtə nəzərindən götürdükdə bizdə biraz çox ola bilər. Mən bunu qəbul edirəm. Amma dünyanın hər yerində repetitor var. Çünki ali məktəbə qəbulun özünün spesifik xüsusiyyətləri var. Məsələn, elə dünyada elə ali məktəblər var ki, orada yalnız qabiliyyət ölçülür. Qabiliyyətə uyğun ali məktəbə qəbul edilir. Elə ali məktəblər var ki, orada testlə imtahan götürülür. Elə ali məktəblər var ki, orada yaradıcı keyfiyyətlər müəyyən edilir. Yəni, müxtəlif meyarlardan yanaşırlar ali məktəbə qəbul. İndi bu günləri bizdə test imtahanıdır və şagirdlərin test imtahanına hazırlanması məktəbin vəzifəsi deyil. Məktəbin vəzifəsi şagirdləri bilik
bacarıq, vərdişlərlə silahlandırmaq, onları inkişaf etdirmək, onları sosiallaşdırmaqdır. Mən deyərdim ki, bu günləri Azərbaycan məktəbi bu məsələni layiqınca yerinə yetirir. Əhət istəyir imtihanlarına hazırlıq məktəbin işi deyilsə, gəlin məktəbi bitirəndən sonra biz gəncə, abituriyyəndə bir iki ildə vaxt verək, o xüsusi hazırlığı ilə universitetə hazırlansın. Çünki o uşaq həm məktəbdə oxuyur, vətənə və həyata və peşəyə hazırlanır. Bir də ona əlavə bir vaxt lazımdır ki, universitetə hazırlansın. Axı bizim insan kapitalına da ehtiyacımız Mən var. Mən çox razıyam bu fikirdən, amma bu qanunla tənzimləməməlidir. Məsələn, dünyanın ali məktəblərinə qəbul olan tələbələri biz xarakterizə eləsək, görərik ki, orta məktəbi, inkişaf həmişə ölkələrdən danışıram, orta məktəbi bitirib, məzundan çoxu gedir, işləyir. Müəyyən bir dövr təcrübə əldə edir. O təcrübəni əldə edəndən sonra, hətta özləri müəyyən bir maddi vəsait əldə edəndən sonra gəlib ali məktəbə qəbul olur. Məsələn, dünyanın ən varlı adamlarından biri Bill Gates 25 il ərzində ali məktəbdə oxuyubdur. 25 ilə təhsil alıb, bir ilə təhsil almayıb. O, işləyə-işləyə oxuyubdur, hissə-hissə imtihanları verib və 25 il təhsil alıb. Bizdə isə hələlik ki, valideynlərin hələ bir ustanovkası yoxdur. Valideyn deyir ki, məzun, orta məktəbin məzunu bu il qəbul olmalıdır, 4 ilə bitirməlidir. 4 ilə ali məktəbi bitirmək olduqca mürəkkəb məsələdir. Ancaq bizdə bu günləri valideynin təpkisi nəticəsində tələbələr o 4 ilə ali məktəbi bitirirlər. Bu da gələcəkdə, bu da həllini gələcəkdə özünü gözləyən məsələlərdəndir.